Bu il Şuşa ilidir. Prezident İlham Əliyev 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəliyi günü və yeni il münasibəti ilə xalqa müraciətində 2022-ci ili Şuşa ili elan etdi. Şuşa mədəniyyət beşiyimiz və tarixi abidələr şəhəridir. 2022-ci ilin Şuşa ili elan edilməsi Şuşalıların da sevincinə sevinc qatıb. Şuşalı ziyalılar hesab edir ki, bu Qarabağın incisi, mədəniyyət paytaxtımız Şuşaya qayıdışı sürətləndirəcək. Mən Şuşanı çox sevirəm. Şuşanı heç görməmişəm, amma anam, atam, nənəm, babam mənə ora haqqında məlumat veribdi. Mən Şuşada xarı bülbül görmək istəyirəm və Şuşanın cıdırında belə rəqs edirəm. Hələ çox kiçikdirlər, amma böyüklər kimi həyəcanlıdırlar. Şuşanın bu balaca sakinlərinə Şuşa ayrıca bir dünya kimidir. Baba və nənələrindən eşitdikləri Şuşada olmaq indi onlar üçün xəyal yox, gerçək reallıqdır. Ona görə də emosiyalarını, hisslərini gizlədə bilmirlər. Çünki bugün onlar qürurla biz Şuşalıyıq deyirlər. Mən Şuşalıyam, Şuşanı sevirəm. Şuşa bizim vətənimizdir, mən Şuşaya... Bu gün Şuşaydı, ben Şuşaya gələcəm. Mən hiç oranı görməmişəm. Orada oranın gözəl təbiəti var. Cıdır düzülər gözəldir. Orada gözəl xarı bülbüllər var. 28 ildir ürəyi Şuşa üçün döyünənlərdən biri də Türkanə Bayramovadır. Özü musiqi müəlliməsi işləyən Türkanə indi fəaliyyətini böyük həvəslə musiqi beşiyimiz olan Şuşada davam etdirməyi düşünür. Özü də elə Şuşa ilində. Bu il Şuşa ilidir və bu 28 yaşıma qədər mən Şuşanı görməmişəm və çox şad olacağım ki, bundan sonra mən Şuşanı görəcəm, Şuşaya gedəcəm, Şuşanın cıdır düzündə bu tar rəqs qrupu ilə öz uşaqlarımla bir yerdə rəqslərimizi ifa eləyəcəyik. Şuşanın mədəniyyət xadimlərinin də sevinclərinin həddi-dudu yoxdur. Şuşaya son bir ildə 10 dəfə səfər edərək buradakı tarixi məhəllələrin hər birini qarış-qarış gəzən. Və Şuşa işğalda olarkən şəhərin mədəniyyətini yaşadanlardan biri, Şuşa Şəhər Mədəniyyət Şöbəsinin müdürü Zahid Abbasov Şuşa ilindəki böyük qayıdışdan danışdı. 2022-ci ili hörmətli prezidentimizin Şuşa ili elan etməyi bütün Azərbaycan xalqı kimi biz Şuşalılara da çox sevindirdi. Mən bunun üçün bütün Şuşalılar adından, bütün Şuşa ziyalılar adından hörmətli prezidentimizə öz təşəkkürümü bildirirəm ki, bu il Şuşa ilanı elan etdi. Mən düşünürəm ki, Şuşa ili elan etməyi, Şuşa qayıtmamızı daha da tezləşdirəcəkdir. Hazırda Şuşada bilirsiniz, çox mütəşəkkür işlər gedir. Mən əminəm ki, tezliklə biz Şuşamıza qayıdacaq. Şuşa ruhlar şəhəridir. Biz Şuşalı kimin bir gündə olsun biz ruhən Şuşadan ayrılmamışdır. Çox sevindi ki, əgər bizim Şuşamız mədəniyyət paytaxtı elan edilmişsa, onun ardınca da Şuşa ili elan edildi. Şuşa bizim ruhumuzdur. Şuşa bizim tariximizdir. Şuşa bizim mədəniyyətimizdir. Şuşa bizim incəsənətimizdir. Şuşa bizim ədəbiyyətimizdir. Şuşa bizim varlığımızdır. Biz çox şadıq ki, hamımız Şuşaya qayıdırıq. Şuşa təkcə Azərbaycanın deyil, bütün Qafqazın, Türk dünyasının mənəvi paytaxtı kimi yenidən parlayacaq. Hər birimizin Şuşa ili mübarək. Zümrüd Tahirqızı, Rahil Bəhluzadə, ATV Xəbər.